bir neçə il həbs eləyirlər məni. Bu adımda məhkumluğun olması gələcəkdə mənim həyatım üçün çox pisdir, həyatıma təhlükədir. İşə götürülmək olmayacaq, nə filan, bəs məkan, yəni bir çox bir sıra problemlər yaradacaq mənə. Emin Hüseynzadə keçən ilin iyulunda orduya dəstək yürüşündə saxlanılan onlarla şəxsdən biridir. Bu yürüş 2020-ci ilin iyul döyüşlərindən sonra təşkil edilib və Azərbaycan ordusuna dəstək məqsədi ilə keçirilib. Bu il 22 iyunda məhkəmə qərarı ilə şərti cəza alan Emin Hüseynzadə məhkumluğa görə gələcəkdə işlə təmin edilməsində çətinliklərin olacağını deyir. Ev həbsində deyək də, olduğum bir neçə müddəti, yəni ölkədən xaricə çıxa bilməyəcəm. Halbuki mən gedib işləyib pul qazana bilərdim. Ölkə daxilində də ki, həbsdə yəni adımda məhkumluq olacaq, heç bir dövlət işinə qəbul olunmayacam. Nədir nədir, sifarişdə həbs var ortada. Əvvəllər məhkum olunmuş şəxslərin işə qəbulu nə ilə müəyyən edilir? Qanunvericilik bununla bağlı nə deyir? Hüquqşünas Rəsul Cəfərov deyir ki, özəl müəssisələrdə əvvəllər məhkum edilmiş şəxslərin işə qəbulu bu müəssisələrin fərdi yanaşmasıdır. Qanunvericiliklə xüsusi məhdudiyyət müəyyən olunmur. Özəl qurumun işə götürənləri, işə götürən rəhbərliyi bir qayda olaraq çalışır ki, əvvəl məhkum edilmiş şəxsləri işə götürməsin. Bu da nəticə itibarilə onların cəmiyyətə reinteqrasiyası baxımından da müəyyən çətinliklər yaratmış olur. Amma dediyim kimi, yəni bu bütün özəl sektorlara aid deyil. Elə sahələr var ki, heç onlar hətta işə götürən zaman sənədlərin toplanmasında belə-belə bir tələb qoymurlar. Dövlət qurumları üçün isə qanunvericilikdə təlimatlar mövcuddur. Bu qurumların fəaliyyətini qanundan əlavə nizamnamə, əsasnamə və ya sonradan qəbul edilən təlimatlar tənzimləyir. Bəs məhkum edilmiş şəxslərin həbsdən sonrakı iş həyatına adaptasiyası üçün hansı addımlar atılır? Penitensiar xidmətin mətbuat katibi Mehman Sadıqovun mikroskopa verdiyi məlumata görə məhkumların həbsdən əvvəlki peşələri barədə məlumat əldə edilir və onlar cəza çəkmə müəssisələrində uyğun işlə təmin edilir. Məhkumlar azad edilməzdən əvvəl isə yaşayacağı ərazinin müvafiq qurumlarına, o cümlədən məşğulluq idarəsinə məhkum barəsində məlumat göndərilir. Ya, ən son 2019-cu ildə bir şirkətdə işləyirdim, tikinti şirkətində. Hətta işə girəndə mənə şərt qoymuşlar ki, burada siyasət barədə ümumiyyətlə danışmırsan və burada heç kim sənin kim olduğunu da bilməyəcək. Belə şərtləşdik, mən də razılaşdım, çünki vəziyyət bunu tələb edirdi, artıq işə girməliydim. Orduya dəstək yürüşündə saxlanılanlar arasında AXCP üzvü İctimai Fəal Baba Süleymanov da var. 3 il 9 ay şərti cəza alan fəal deyir ki, bundan əvvəl də fəaliyyəti ilə əlaqədar bir neçə dəfə inzibati həbs cəzası alıb və hər dəfə həbs olunanda bir iş yerini itirib. Bir neçə ay işlədim, sonra elə həmin şirkətdəcə təxminən 7-8 polis maşını gəldi, mənə həbs elədilər. 15 sutka həmin vaxtı həbs aldım, mitin qabağı idi. Həbsdən çıxıb şirkətə gəldim, baxdım ki, mən artıq işdən çıxarmışlar təbii ki. Rəsmi səbəb olaraq onu göstərdilər ki, güya işə öz başına gəlməmişəm, xəbərdar etmədən işə gəlməmişəm, 15 gün işdən uzaq qalmışam. Amma halbuki məni elə orada işdə tutmuşdular. Ən pisi də o idi ki, mənim əmək kitabçama 70C maddəsini vurmuşdular. O maddə də onu göstərir ki, artıq mən ondan sonra heç bir şirkətdə əmək kitabçası ilə işə qəbul ola bilmərəm. Ona görə mən bir dəfəli, yəni belə deyək, ömürlük olaraq hansısa şirkətdə, özəl şirkətdə əmək kitabçası ilə işə girmək barədə şansımı itirdim. Yəni ancaq fərdi əməklə məşğul ola bilərəm və salam. Bəs çıxış yolu nədir? Necə etmək olar ki, məhkum edilmiş şəxslərin işlə təmin edilməsində hansısa süni əngəllər yaradılmasın? Rəsul Cəfərov çıxış yolu kimi qanunvericiliyə dəyişiklik təklif edir. Elə sahələr var ki, onlar məsələn məhkumluq haqqında arayış istəyirlər və o məhkumluq haqqında arayış nümayiş etdirir ki, bu şəxs məhkum olub ya olmayıb, olubsa hansı maddələr üzrə və hansı məhkəmənin qərarı ilə və s. Ona görə mənə elə gəlir ki, bəlkə də bunu çıxış yolu kimi qanunvericiliyə belə bir şey salmaq olar ki, özəl sektorda bu tələb ümumiyyətlə qoyulmaz, yəni bu tələbin qoyulması qanunsuz elan edilsin ki, o həmin o dediyim bəzi özəl sahələrin işə götürənləri bu tələbdən yayınsınlar.